Salam uşaqlar. İndi riyaziyyat dərsidir və mən Sevda müəlliməyəm. Uşaqlar, keçən dərs biz sizinlə məsələlər həlli ilə tanış olduq və burada verilən ən vacib şərtdə olan həm sözlər, həm sualı nə cür düzgün yazmaq qaydalarını öyrəndik. Və günləri mən sizə yeni bir mövzu təklif eləmək istəyirəm. Bu da məsələlərlə əlaqədardır. Amma burada biz verilən məsələləri, verilən şərti şəkillərlə düzəldəcəyik. Çünki bizə həyatda bu vaxtı ilə çox lazım olacaqdır. İnsanlar əvvəllər yazı qaydaları olmadığından, yazı ümumiyyətlə olmadığından şəkillər çəkirdilər. Bizim dövrümüzə qədər yazı daşlarda olan yazılar gəlib çatmışdı. Bunları biz piktoqram adlandırırıq. Piktoqram sözü gördüyünüz kimi iki sözdən ibarətdir. Piktos yazı deməkdir. Yazı, şəkil, çəkmək. Mən sizə indi istəyirəm nümayiş etdirim iki qədimi yazını. Gördüyünüz kimi verilən şəkillər burada qədimdə insanların çəkdiyi şəkillərdir. Amma bununla onlar bizə hansısa məlumatı çatdırmaq istəyirdilər. Bu şəklin hərəsi bir söz yox, hərəsi bir cümlədir. Və bununla insanlar bir-biri ilə əlaqədə saxlayırdılar. Bugün də biz şəkil vasitəsi ilə bir-birimizə məlumat çatdırırıq. Məsəl üçün, yol qaydaları, yol nişanları. Bu yol nişanları piktoqramdır. Çünki biz bu işarələrə baxdıqda nə cür özümüzü aparmağı, nə etməlini çox aydın təsəvvür eləyirik. Deməli, şəkil vasitəsi ilə bizə məlumat çatdırılır. Biz bu şəkil vasitəsi ilə mütləq öyrənməliyik bu şəkilləri oxumağı. Məsəl üçün, ailədə hər birimizin geyindiyimiz paltarda belə bir etiket qalar. Hər bir valideyn bu etiketkanı oxuduqda bilir öz verilən paltarın necə qayğısına qalsın ki, onun keyfiyyəti tez pozulmasın. Gəlin biz bu günləri sizinlə bir neçə məsələ öyrənək və bu məsələləri piktoqram ilə necə yazmalıyıq. Məsəl üçün, bizə verilibdi, stolun üstündə siz görürsünüz, bir neçə figur. Bunlar silindirdir. Bizdən soruşurlar, uşaqlar hansı rəngi daha çox sevir? Biz bunun üçün cədvəl qurmalıyıq və biz əvvəlcə bu figurları saymalıyıq. Gəlin bərabər sayaq. Gördüyünüz kimi 7 qırmızı silindirim var, 5 yaşıl və 4 sarı silindirimiz var. Bunu biz necə çəkə bilərik cədvəldə? İndi bərabər gedək lövhənin yanına. Bizim rəngimiz 3 olduğundan biz 3 sütun çəkməliyik. Mütləq çəkdiyimiz sütunda biz adları qeyd eləməliyik. Nədir axtardığımız, bizim axtardığımız rənglərdir? Hansı rəngin neçə olduğunu biz aydınlaşdırmalıyıq. Deməli, qırmızı, sarı və yaşıl. Bu verilən 3 rəngdir. Biz bu rəngləri saydıq. Biz dedik ki, 7 qırmızıdır. Biz işarələri yumru dairələrlə eləyə bilərik, smayliklərlə eləyə bilərik. Bu, bizə saymaqda asanlıq göstərir və biz belə bir cədvəllərə baxanda çox asanlıqla hansının çox, hansının az, hansı bir-birinə müqayisə etdikdə bunların miqdarını öyrənə bilirik. Məsəl üçün, cədvəldə dediyimiz kimi 3, 4, 5, 6, 7 qırmızı. 7, 1, 2, 3,
4, 5, 6, 7. 7 kırmızı silindirimiz var. Sarı silindirimiz cəmi 4'dür. 1, 2, 3, 4. Və yaşıl silindirimiz gördüyünüz kimi 5'dir. 1, 2, 3, 4, 5. Əgər biz burada indi diqqət yetirsək, bilməsək də neçə dənə varımız idi, çox asanlıqla harda çox, harda az olduğunu deyə bilərik, eləcə də müqayisə eləyə bilərik. Bizə vacibdir soruşulan sual nəs deyir demək məsələnin şərtində. Əgər bizə deyirsə, qırmızı silindir yaşıldan nə qədər çoxdursa, bu zaman biz qırmızıdan yaşılın miqdarını çıxıb, hansı ədəd aldığımızı aydın deyə bilərik. Məsəl üçün, 7-dən 2, 4, 6, 7 qırmızıdan çıxa bilərik. 5 dənə yaşılı və cavabı asanlıqla ala bilərik. Amma bu cədvəllərin məqsədi ondadır ki, biz məlumatları toplayaq, bu məlumatları təhlil edək və gələcəkdə olan nəticələri əldə edək. Mən sizə indi bir misal üzərində göstərmək istəyirəm. Piktoqram və onun köməyi ilə biz bir neçə suala cavab verə bilərik. Hal-hazırda burada verilən piktoqramda havanın fevral ayında hansı yarım ayda günəşli, havaq bulutlu və havaq yağışlı olduğunu çox asanlıqla müşahidə edirik. İndi diqqət yetirək. Bu piktoqrama. Burada verilən piktoqramda gördüyünüz kimi smayliklərin əvəzinə verilibdir balaca insanlar, insana bənzər fiqurlar. Bu simvollardır və biz burada verilən simvolları bizə məlumdur ki, uşaqlar hansı meyvələri sevir. Bizə verilib üzüm, alma və banan və yanında verilibdir hər bir uşağın, sorğuda iştirak edən uşağın sayı. Bununla biz burada verilən uşaqların sayını müəyyənləşdiririk. Əgər diqqət yetirdisə, aşağıda verilibdir bir smile, bir nəfərin neçə nəfərə bərabər olduğunu. Buna həmişə diqqət yetirməlisiniz. Çünki çoxlu işarələr çəkməyək deyə. Biz burada verilən hər bir simvolu nəyə bərabər olduğunu aydınlaşdırırıq. Bir belə piktoqrama baxıb, bir neçə suala çox asanlıqla cavab verə bilərik. Burada, orada verildiyi kimi bir-birini müqayisə edə bilərik, eləcə də çıxıb toplaya bilərik. Mən indi sizə deyirəm, belə bir piktoqram göstərəm. Gəlin, bu piktoqrama diqqət yetirək. Bizə belə bir sual verilir. Yay tətilində uşaqlar oxuduğu kitabları hardan əldə edibdilər? Mağazadan, kitabxanadan ya evdən? Məlumatlar toplanıbdır belə bir cədvəldə və biz burada görürük ki, bir smaylik iki nəfərə bərabərdir. Deməli, biz burada mütləq verilən smayliklərin sayını 2 dəfə artırmalıyıq və yaxud 2-yə vurmalıyıq. Hər bir şagirdin sayı bizə aşağıda verilən kimi nə məlumdur, amma toplayıb saydığımız zaman biz mütləq bunun cavabını çox asanlıqla tapa bilərik. İndi belə bir piktoqram. Verilən bir həftə ərzində bizdən soruşurlar, satılan qəndin miqdarını təyin etməliyik. Verilən torbalara diqqət yetirsəz, böyük torba 10 kiloluqdur, balaca torba isə 2 kiloluqdur. Deməli, biz hər günü ayrıca mütləq saymalıyıq. Saydıqdan sonra burada verilən torbaların diqqət yetirək, hər bir günü gördüyünüz kimi mən hesablamışam,
Bir gün ərzində biz ayrı-ayrı yazmışıq, çünki burada verilən həm təhliklər var, həm onluqlar var. Piktoqramda diqqət yetirin. Onluqla verilib bir şəkil, o bir şəkil isə təhliklərlə verilibdir. Ona görə də biz bunları ayrı-ayrılıqda toplayıb, əgər sonra bizdən belə bir sual versələr, cəmi deyilən sual necə verilmişdi, cəmi bir həftə ərzində nə qədər satılmışdı, biz o zaman belə bir ədəd alırıq və bu ədəd bir həftə ərzində satılan şəkərin miqdarıdır. İndi gəlin burada verilən piktoqrama diqqət yetirək. Biz dedik ki, hər işarə ola bilər müxtəlif. Gördüyünüz kimi verilən piktoqramda müxtəlif rənglidir bu smayliklər və hər rəngə münasib verilibdir neçədir bu smayliqin, bu rəngin miqdarı. Yüzlüklər var, onluqlar var, eləcə də təhliklər var. Biz bunu hesabladığımız zaman mütləq verilən smayliklərə diqqət yetirməliyik və hər təhliyi özü öz qaydasında toplamalıyıq. Sonra isə biz bunu mütləq cədvəl şəklində yaza bilərik. Məsəl üçün, günləri yazırıq. Hesabladıqdan sonra cümə axşamı, cümə, şənbə, bazar. Biz burada verilən məsələyə müxtəlif suallar verə bilərik. Məsəl üçün, birinci növbədə deyə bilərik ki, cəmi ümumiyyətlə neçə insan, neçə tamaşaçı gəlmişdi bu günlərdə həmin o sərgiyə. Ya da ki, şənbə günü, bazar günü ilə müqayisə edə bilərik və bu müqayisəni çıxma işarəsi ilə yaza bilərik. Eləcə də biz İki günü, cümə axşamını və cüməni müqayisə edə bilərik. Deməli, bizə vacibdir verilən sual və bu suala biz çox asanlıqla cavab verə bilərik. Burada verilən, gördüyünüz kimi suallar, 4 gün ərzində sərgiyə gələn insanların cəmi, eləcə də cümə günə sərgiyə gələn tamaşaçıların cəmini tapa bilərik. Olə olur ki, piktoqramda verilir, məsəl üçün, həm şəkil, həm də ədədlər. Bu zaman biz mütləq, məsəl üçün, meydançada oynayan uşaqların cəmi maraqlandırır bizi. Neçə uşaq həm cəmi, həm də hansı əyləncəkdən daha çox uşaq istifadə etmişdi. Bizə belə sxemlər, belə yazılar kömək eləyir ki, biz bunları asanlıqca gözümüzlə gördüyümüz zaman bunları hesablamaqda çətinlik çəkməyik. Eləcə də ikinci şəkildə verilən piktoqramda iki uşaq pəncərədən oturub maşınları sayırdı, rəngini sayırdı. Onlar əlverişli üsuldan istifadə etdilər və maşınları ağı, qaranı və bütün qalan rəngləri bir yerdə saymaqla bu maşınların həm cəmini tapdılar, həm də ayrılıqda hansı maşın neçə dənə idi. Beləliklə, uşaqlar çox asanlıqla biz piktoqramdan istifadə edə bilərik. Biz bilməliyik ki, həyatda bu bizə mütləq lazım olacaqdır. Çünki biz getdiyimiz yerlərdə şəkilli işarələr rast gəlir bizə və biz bu işarələri mütləq oxumağını bacarmalıyıq. Olur elə hallar ki, bu bir şəkillə bizim təhlükəsiz yerdə olmağımız və yaxud nə etməyimizi əldə edirik. Bu məlumatları düzgün oxumağımızı mütləq bacarmalıyıq. Bugün bununla sona yetdi. Mütləq evdə oturmalısınız, bilirsiniz. Salamat qalın.